Milli Televiziya və Radio Şurası media haqqında qanun layihəsində televiziya və radio yayımına dair əsas generallıqları açıqlayıb. Bildirilib ki, qanun layihəsində internet televiziya kanallarının lisenziyalaşdırılması üçün sadələşdirilmiş sistem nəzərdə tutulub. Burunçu şun sadəcə olaraq qanunda müəyyən edilmiş tələblərə cavab vermək və Milli Televiziya və Radio Şurasına müraciət etmək lazım olacaq. Media subyektləri üçün təsbit olunan ümumi tələblərdən başqa internet televiziya kanalları üçün spesifik 2 tələb müəyyən olunub. 1-ci tələb odur ki, kanalın özünün saytı olmalı və həmin saytdan yayım aparmalıdır. 2-ci tələb isə bu yayımın gün ərzində minimum müəyyən saat olmasıdır. İlkin olaraq 8 saat nəzərə alınmışdı, lakin bir sıra populyar internet kanallarının rəhbərləri ilə məsləhətləşmələrdən sonra bunun 6 saatda salınması üçün bu layihəsində dəyişiklik olunması ilə bağlı təklif verəcəyik. Təbii ki, bu tələbin də artıq olması barədə fikirlər olacaq. Lakin bilməliyik ki, həftədə bir-iki dəfə bir neçə saatlıq əfrə çıxaraq videobloqinqlə məşğul olmaq, audiovizual media fəaliyyəti ilə məşğul olmaq kimi qəbul edilə bilməz. Milli televiziya və radio şurası həmçinin bəzi saytların, xüsusən agentliklərin həm onlayn televiziya, həm də sayt kimi fəaliyyət göstərməsinin necə tənzimlənəcəyinə dair də yeniliklər açıqlayıb. Bildirilib ki, yeni qanun layihəsində əsasən sayt və informasiya agentliklərinin qeydiyyatını medianın inkişafı agentliyi həyata keçirəcək. Bunun üçün isə lisenziya alınmasına ehtiyac yoxdur.